Rusiya prezidenti Vladimir Putin tərəfindən qarşıya qoyulan vəzifə Dağlıq Qarabağda qan tökülməsinin qarşısını almaqdır. Sülhün bərqərar olması üçün çox iş görülməlidir. Rusiyanın müdafiə naziri Sergey Şoygu Azərbaycana səfər etməzdən əvvəl İrəvanda Ermənistanın baş naziri Nikol Paşinyanla görüşdə belə deyib. Rusiya bundan sonra Dağlıq Qarabağda qan tökülməsinə imkan verməmək niyyətindədir. Ümid edirəm ki, bundan sonra Qarabağda dinç həyat qurmaq üçün çox iş var və bizim tərəfimizdən təbii ki, əsas vəzifə qan tökülməsinə imkan verməməkdir. Böyük bir planla gəlmişik, həyata keçirəcəyimizə ümid edirik.